Azərbaycan təsviri sənətinin görkəmli nümayəndəsi SSRİ və Azərbaycanın xalq rəssamı, Rusiya rəssamlıq akademiyasının vitse-prezidenti, Dövlət mükafatları laureatı Tahir Salahovun cənazəsi sabah vətənə gətiriləcək. Bu barədə xalq rəssamının bacısı Zərifə Salahova məlumat verib. Onun sözlərinə görə cənazə mayın 23-də Azala məxsus təyyarə ilə Frankfurtdan Bakıya yola salınacaq. Zərifə Salahova qeyd edib ki, Tahir Salahovun mayın 24-də 1-ci Fəhrəli Xiyabanda dəfn edilməsi nəzərdə tutulub. Qeydidəki xalq rəssamı mayın 21-də Almaniyada müalicə aldı, xəstəxanada 92 yaşında vəfat edib.